Təşəkkür edirik. Çox sağ olun. Həmişə könüllərə xüsusi abahava, xüsusi ovqat, mərhəm və mərhəm gətirən Səbinə xanım Ərəbli, səsinizi, nəfəsiniz həmişə xüsusi bir, yenə də deyirik ki, enerji yaradır. Siz dinləyənlər üçün xoş edib səfa gətirmişsiniz və sizin çox dəyərli heyəti hal-hazırda təqdim etmək istəyirəm. Muğam İnstrumental Ansamblı, ansamblın bu kiçik heyətin rəhbəri Tardar Üstəm Müslümov, xoş gəlmişsiniz. Kamançada Elnur Salahov, sizi də salamlayırıq. Piyanada Rizvan Tarverdiyev. İfalarınız xüsusi bir ovqat yaradacaq. Nağarada Əkbər Məmmədov. Hər birinizi xoş gördük. Valla, güz Kəbədən yeyrəkdir bir könül ziyarəti deyirdi bizim ədiblərimiz. Yəni, düşünürəm ki, o ziyarət, o könül ziyarətini əlbəttə ki, sizin bugün canlı ifalarınız bizə xüsusi, sizi dinləyənləri xüsusi dəvət edəcək. Və əziz tamaşaçılar, əziz dinləyəcəyimiz, xoş gördük sizin hər birinizi. Axşamınız xeyirli olsun, axşamın bir vədəsində. Bəli. Yenə ənləmizə sadiq qalmışıq, sizinləyik və sizinlə canlı ünsiyyətdəyik. Hal-hazırda düşünürəm ki, həm də ədəbiyyatın havasındayıq. Söhbət bəli ədəbiyyatdan gedirsə, deməli, biz həm də ədəbi niyyətdəyik. Valla, düşünürəm ki, ümumiyyətlə, ədəbiyyat elə bir ümmandır ki, elə bir kainatdır ki, bütün belə deyək də, əsrlər boyu, nəsrlər boyu, canlı və cansız bütün varlıqları özündə cəm edib, birləşdirib. Yəni, biz ədəbiyyat vasitəsilə həmişə bu fikirdə olmuşuq. Yenə bu fikir vurğuluyuruq ki, həyatı, dünyayı, yaşamağı, insan hisslərini, duyğularını, ürəkdə qövr eləyən o duyğuyanı həmişə tanımışıq. Əlbəttə, bu nəsnələri, bu ədəbiyyat nəsnələrini bizə çatdıranlar olub, ədəbi mühitlər olub, o mühitlərin biri haqqında bugün danışmaq istəyirik və Azərbaycanımız ümumiyyətlə hər bölgəsi valla gözəldir, özəldir, füsünkardır və o cümlədən də söhbət Qarabağdan gedirsə, Qarabağımızın ayrıca bir gözüdür Kəlbəcər. Bəlkə Kəlbəcər öz havası ilə, suyu ilə, təbiəti ilə, iqlim ilə, coğrafiyası ilə elə bir eşq yaradıb ki, bu eşq doğrudan da əbədi yaddaşlardadır. Bəli, əbədi yaddaşlardadır. Ümumiyyətlə, Kəlbəcər doğrudan da hər tərəfli özünə qarşı heyranlıq hissi yaradıb. Və həm də biz bugün bu heyranlıq hissi içərisində, bu təbiət gözəllikləri içərisində, həm də mütləq şəkildə Kəlbəcərin ədəbi mühitini təkrar düşünürəm ki, xatırlamaq yerinə düşər. Bu ədəbi mühiti vaxt ilə yaradanlar olub və əlbəttə ki, bugün onu, o yaradanlar, davamçıları var, o daşıyanlar var. Amma gəlin bir balaca yaxın keçmişə nəzər salaq, o duhalarımızı, o yaşçılarımızı, o ədiblərimizi xatırlayaq. Yəni, onların gözündən təkrar həyata, dünyaya, insana və insanlığa körpü salaq. Çox dəyərli qonaqlarımızın sayəsində böyük məmluluq silahı hal-hazırda onları təqdim etmək istəyirəm. Təqdimatlar o qədər də ehtiyacları olmasa da, amma yenə də edək. Azər Nəşrin baş redaktoru, bizim çox dəyərli əməkdar jurnalist, çox əziz ziyalımız Əlif Səd Ağalarov, xoş gəlmişsiniz. Və yazıcı tədqiqatçı İlham Məmmədli, xoş gəlmişsiniz. Sağ olun. Öz həmşə şeirləri ilə bir nəfis ovqat yaradan Mirsəyyab Zamanlı. Xoş gəlmişsiniz, hər birinizi xoş gördük. Valla, az əvvəl dedik, yenə də deyirik, Kəlbəcərin poeziyası, ümumiyyətlə, özünə məxsus bir poeziyası var. Gəlin sizin vasitənizlə, həm də yenə də nəzər salaq, yenə də özüm üçün adın edək. Nə idi, ümumiyyətlə, Kəlbəcər poeziyasının özünə məxsusluğu, gözəlliyi? Kəlbəcər ədəbi mühiti, ümumiyyətlə, Azərbaycan poeziyasına düşünürük ki, xeyli yadda qalan, doğrudan da ayrıca bir səhifə bəxş edib. Xatırlayaq, unutsaq, unudularıq prinsipinə söhkənək. Buyurun, Əvsət müəllim. Təşəkkür edirəm, Səhərə xanım. Çox yerində dediniz, Kəlbəcər ədəbi mühiti Azərbaycan ədəbiyyatının ayrılmaz bir parçasıdır, bir hissəsidir. Kəlbəcər ədəbi mühiti belə sadə formalaşmadı. Kəlbəcər ədəbi mühiti deyəndə biz üç etapdan keçmişik. Biri işğala qədərki dövrdür, Sovet dövrü yəni. İkincisi işğal dövrüdür, 30 illik həsrət poeziyası, həsrət şeirləri. Bir də Kəlbəcərin işğalından sonraki dövrdür. Artıq belə bir ədəbiyyət nümunələrində yetişir. Mən hesab edirəm ki, əsası, deyək ki, indi bizim Aşıq Qurban rəhmətli Yaş Şəmşir oğlu, Şəmşirin atası Qurban və Şəmşir, o formalaşmasında Kəlbəcər ədəbi mühitində xüsusi rol alınıblar, müstəsna xidmətlər olubdur. Və bu mühit o vaxtı formalaşdı ki, artıq Səməd Vurun 55-ci ilə Kəlbəcərə gələndə Aşıq Şəmşiri kəşf elədi bilək ki. Çünki əyalət idi, uzaqdı, yol yoxudu, gedib gəlmək yoxudu, televizor yoxudu. Cəmiyyət, ictimaiyyət tanımırdı ki, var, belə bir aşıq var. Səməd Vurun həqiqətən də heyran oldu Aşıq Şəmşiri görəndə. Və ondan sonra yavaş-yavaş artıq ona baxıb, digər bizim nümayəndələr yetişdi. Çox vaxtın Məhməd Aslan, artıq 55-ci ilə sonra Məhməd Aslan gəldi, Məhməd Vətənoğlu gəldi, Ənvər Rıza gəldi, Sücayət gəldi.
Şamil Əskərov gəldi, Dalıcan Mehdixan gəldi və bu nəsil artıq bir-birini o ənənəyə söykənərək yavaş-yavaş yeni nəsil yetişdirməyə başladı. Belə də hər şey bir baxır, görür ki, doğrudan da bu poeziya diqqət varsa, həvəs varsa, oxuyurlarsa, eldə, cəmiyyətdə tanınırlarsa, artıq belə bir təbli insanlar vardı. Kəlbəcərin əsas insanlarının təbiniyyə idi. Təbiyyət özü yetişdirdi. Təbiyyət özü yetişdirdi. Bəli, gözün açırdı, məğrur qayaları görürdü. Sıldırım qayaları görürdü. İndi Kəlbəcər azaddır. Biz 30 il həsrət çəkdik və mən çox təşəkkür edirəm bizim ölkəmizin rəhbərinə, çox təşəkkür edirəm Azərbaycan ordusuna. O məşəqqətdə dövrü çox möhtəşəm oldu. Bilin, orada Şücaətin şeirləri, Bəhmən Vətənoğlunun həsrət şeirləri, bizim sonra Mirsəyyaf, indi yanımızdadır Mirsəyyaf, Mirsəyyafın möhtəşəm şeirləri. Həm o şəhid atası Məzahirin haqqında o araq-araq axtardı, onu itkin düşmüşdü Birinci Qarabağ müharibəsində. Və Mirsəyyaf orada yazdığı şeirlər, hətta dillərdə əzbərdir. Məsələn, Qartala şeir yazıb, Qartal, sən nə işin var günəşdə, sən Kəlbəcərdə dağlarda olmalısan, şəhərə nəyə gəlmirsən, qayıt, get orafına. Və o qayıtdı da elə. Qartal indi, mən bu yaxınlarda Kəlbəcərdən təzə gəlmişəm, 3 gündür. Mən orada 3 qartal çəkdim, telefonuma çəkmişəm. Və onda elə Mirsəyyaf xatırladım ki, Mirsəyyafın qartalları qayıdıb Kəlbəcərdədir. Mirsəyyaf da artıq deyək ki, bu günləri xoşbəxt bir insan kimi onu müşahidə edir. Mən Kəlbəcər ədəbiyyatının o dövründəki bu dövrün həqiqətən böyük poeziya ustaları yetişdi. Deyək, Elşən Əzim cavan şairdir, məsələn, o qıfıl şeiri, onun Kəlbəcərlə bağlı çox gözəl bir həsrət şeiridir. Yusuf Hüseynin, Məzahirin, bizim Məzahir Kəlbəcəri, Məzahirin şeirləri, Məhəbbət Kəlbəcərinin şeirləri, İlham Məmməddindir, bir təvazökardır, İlham Məmməddinin şeirləri. Heç vaxt poeziyanın Kəlbəcər ədəbi mühitində özünə məxsus şeir olan bir adamdır. Amma özünə çıxartmır, xahiş edir onun kitabını da çap edir inşallah. Bugün eşidər inşallah. Eşidər şeirin deyər. Və tək, bu tək bizi bir mühitdə dar məhəkəndə olmadı Kəlbəcərin. Məsələn, Moskvada bizim böyük şairimiz yaşayır, Kəlbəcəri Nəsif Nəboğlu. Həm rus dilində, həm Azərbaycan dilində çıxan kitabları ilə rus mətbuatında, Azərbaycanda, xarici ölkələrdə tanındı. Bizim Xaqani Həbboğlu var şairimiz, çox gözəl və nəcib bir şairdir. Xaqani Həbboğlu Serbiyada 4 il bundan əvvəl orada bir yarış keçirirdi. Dünya şairlərinin poeziyası, belə bir şölən idi. O şöləndə Xaqani birinci yeri tutdu. Kitab Serbiyədə tərcüm olunmuşdu, o şairlərin hamısının. Mən orada iştirak elədim ona. Nə qədər dəyər verdilər, nə qədər qiymət verdilər. Çünki nədən gəlirdi? Hamısı haqdan gəlir. Poeziyanın haqdan gələndə hər şey gözəl olur. Ümumiyyətlə, poeziyanın həmişə halal nəfəsə ehtiyacı var. Halal nəfəsə, bəli. İndi ona görə, mən indi təbii ki, İlham müəllim Kəlbəcər ədəbi mühitinin tədqiqatçısıdır və sizə bir şey deyim, o mühit yarananda da İlham müəllim o elmlər elmiş götürəndə, müdafiə eləmək istəyəndə mane olurdular ki, necə ola bilər, Kəlbəcərdə ədəbi mühit formalaşa bilər. Kəlbəcərin ədəbi mühiti kimdir, nədir? İlham müəllimə, Allah Şirindil müəllimin canı sağ eləsin, professorumuz dəstək verdi və o iş oldu, İlham müəllim müdafiə elədi və Kəlbəcər ədəbi mühitini belə zərgər dəqiqliyindən tədqiq elədi və bu günə qədər də o tədqiqat davam eləyir. Ortaya gələn gənc şairlərimiz, gənc nəsil, məsələn, Kəlbəcərdə... Əslində, bu tədqiqat yaxşıdır da, həm də bugünkü nəsil üçün, keçmiş üçün bir istinad nöqtəsi olur. Bəli, məsələn, bizim deyək ki, şəhid şairlərimiz var. Məsələn, Rasim Abdullayev. Aha, bəli. O, bir həkimdir. Elə gözəl şeirlər var. Bu yaxınlarda bizim təşəkkür edirəm elə burada Mədəniyyət Nazirimizə ki, Mədəniyyət Nazirinin rəhbəri nəcib bir təşəbbüsə qoşuldu. O, şəhid şairin kitabını çap elədi. Kitabın təqdimatı bu yaxınlarda, bir ayın 5-də, 5-i 9-u kitab sərgi, yarmarka sərgi olacaq, orada təqdimat olacaq o kitabın. Çox gözəl şeirləri var. Çünki həm həkim olasan, həm vətəndaş olasan, vətənpərvər olasan, həm də şair kimi artıq bu adam formalaşmış bir şair idi. Allah rəhmət eləsin, müharibənin ilə sonunda şəhid oldu, polkovnik leytenantıdır. Və bizim Sadıqzadə var, Şaiq Sadıqzadə cavan oğlandı, gənc yaşında rəhmətə getdi. Baxırsan, inanırsınız, mən elə bildim ki, bunlar bir 40 ilin, 50 ilin şairidir. Amma görürsən, dünənki uşaqlardır hamısı. O qədər vətən həsrəti bunları şair elədi. 30 il artıq həsrət qubarı var da. Tamam, bəli. Mümkün qədər yazdırır. Yolduq ki, işğaldan sonraki artıq bu poeziyada yetişir. Cəmaat artıq Kəlbəcərin qayıtması ilə bağlı, Kəlbəcərlə gedib görürlər. Görən kimi bulağın üstündə şeir yazılır ki, Mirsəyyafın yəqin gedib gələndən sonra birinci şeir yaranıb o özü deyər. Yəni köklənək olaraq da, yeri gəlmişkən. Ona görə də buyurun, mən dedim, onun detallarını bizim hörmətli yoldaşlar danışacaqdır. Mən elə bir mühit haqqında bir məsələ dedim. Təbii, bu mühitin formalaşmasında az-çox mənim də bir xidmətim olub. Kitablarını çap, bəlkə bir
50-60 Kəlbəcər şairinin kitabını çap eləmişəm və mənim üçün də böyük fəxarət hissinə deyirəm bunları. Çox sağ olun, zəhmətiniz böyük təəllüf Səhət müəllim, əlbəttə. Çox hörmətli Səhərə xanım, mən sizin verilişdə şox olmuşam. Səhər müəllim, həm də xüsusilə tamaşaçılara vurmaq istəyirəm ki... Amma mən bugünkü qədər ürəkli gəlməmişəm. Həm də... Gəlirdik, danışırdıq, üzümüz gülsə də ürəyimiz qan ağlayırdı. Amma bugün torpaqlarımız işqaldan azad olub. Gedib Kəlbəcərimizi görmüşük, işqaldan azad olmuş yurtlarımızı görmüşük. İndi ürəkli danışa bilərəm. Həcə bu işğaldan demək Azərbaycan ordusunun və Ali Baş komandanı göstərişi ilə Azərbaycan tarixdə elə bir qələbə çaldı ki, Azərbaycan ordusu dünyada heç bir orduya bənzəmir. Onun üçün şəhidlərə borçluyuq. Əlbəttə, mən bu arada onu da vurğulamaq istəyirəm ki, qoy tamaşaçılar bilməyənlər də bilsin, bu səhərlən özü də şəhid atasıdır. Birinci Qarabağ savaşında, oğlunuzun adını gəldi. Məzahir, bəli, zamanlı. Şəhidlərə borçluyuq, qazilərimizə Allah şəfa versin. Cənnətlə müjdə. Elə həmin devirdə hər damla şəhid qanı 100 kafirə əvəzdir. Elə evə girmiş ilanın balan başını əzdi. Qiyamətə qalmadı bu vətənin qısası, başını uca saxla, daha şəhid anası. Qoy kafirlər görməsin yanağında yaşını, torpaq azad olunub, bir də əymə başını. Olubdur, öz haqqına çatası, başını uca saxla, daha şəhid anası. Bu müqəddəs torpaqdan mənfur izlər pozulur. Torpaqda vətən sözü indi qanla yazılır. Silinməsin əllərdən gəlinlər əxınası, başın buca sağla, daha şəhid anası. Hər damla şəhid qanın bitirəcək bir lalə, Gülüstana dönəcək torpağımız gör hələ, Günəşdən dur olacaq Azərbaycan saması, başın buca sağla, daha şəhid anası. Bilirəm, bala dağı bir dözülməz dağ olur, Hər yadına düşəndə ürəyin dağ-dağ olur. Ondan ağır dərd də var, vətən dərdi bəlası. Başın uca saldı, daha şəhid anası. Ağ buludun gözündən torpağa nur sığılır. İndi səma aydındır, qara bulud dağılır. Yayılacaq dünyaya Azərbaycan başın şəhid anası. Bu xalqın sinəsində yatmış pələng oyandı. Düşmən özü töhdüyün də haqqana boyandı. Çatdı Allah dərgəsini milyonların duası, başımı uca sağla, daha şəhid anası. Kəsiləcək bu yurtdan yavaların ayağı, Kəlbəcərdə, Qubatda, Laçında, Qarabağda dalğalanır Azərbaycan bayrağı. O gün deyil uzaqda, başdan başa vətən cənnət olacaq. Ulu öndər demişkən, Azərbaycan dünyaya günəş kimi doğacaq. Bugün ürəklə danışırıq. Əlbəttə, günəşin hissini də ürəyimizə çəkmişik, bəli, qururunu da yaşayırıq. İki dəfə getdim Kəlbəcərə, əvvəlcə heç bir şey, torpaq istəmir adamı qəbul eləsin. Elə bir biraz da küsüb, hə? Nəsə adam bilməyəm? 30 il olmuş. Nə də heç bir nə ala qarğa gördüm, nə bir quş gördüm, hərdə birdən qızıl quşun qıy səsini eşirdim. Amma bu ilki daha axın getdi, ondan sonra hər şey olub. Sadın Məcnun atası səhrada Məcnuna deyir ki, vəhşilərlə nədir bu birlik, insanlə deyilmi dirilik? Demək, hər şey insanla dirilik olmalıdır. Ayağımız ki, torpağa dəydi. O enerjini ki, ötürdük, torpağa dəydi. İndi Kəlbəcərə getdim. Yazmışam, yəqin hələ deyəcəm eləş boyu. İnşallah, bəli, bir səhət müəllim. İlham əlmə də söz verir icazənizlə, biraz vaxtı gətirdi, bəli. Çox sağ olun. Vaxtı gətirdi, bəli. Çox sağ olun. Kəlbəcər ədəbi mühiti unikal bir mühit idi. Yəni, Kəlbəcərin o təkrarsız gözəlliyi kimi Zəngin bir söz sənəti 10 illər boyu, 100 illər boyu Kəlbəcərdə formalaşmışdı. Xüsusilə mən qeyd eləmək istəyirəm 50-90-cı illəri. İşğala qədərki dövrü ki, Kəlbəcərin yerləşdiyi ərazi
elə bir məkanda yerləşirdi ki, yay aylarında bütün Azərbaycan Kəlbəcərə toplaşırdı. Elat Tərəkəmə cəmaatının gəlişi, o biri tərəfdən Göyçən mühiti, bu tərəfdən Qarabağ, Gəncəbasar ədəbi mühiti bu proseslərin içində zəngin bir mühit formalaşmışdı. Etiraf edək ki, Sovet hakimiyyəti illərində bölgələrə fərqli bir münasibət var idi. Yəni o konyukturanın müəyyən elədiyi mövzular var idi, təqvim şeirləri var idi. Amma nə xoş ki, Kəlbəcər şairləri o zaman o konyukturaya girmədilər və bunlara düzdür. Mərkəzdə əyalət şairi timsalında yanaşırdılar. Bəhmən Vətənoğlu, tutaq ki, Sücayət, Misəyat Zamanlı, Ənvər Rıza, bunlar çox tanımış şairlər olsaydı, olsalar da bunlara bir əyalət şairi timsalında yanaşırdılar. Hansı ki, bugün bu adların çəkdiyim şairlərin şeirləri tək Azərbaycanda yox, İranda, Türkiyədə soydaşlarımız, yurtdaşlarımız tərəfindən sevilə-sevilə oxunur və məclislərin bəzəyidir. Və bu baxımdan o Kəlbəcərdəki azad təbiət ruhu, azadlıq ruhu onların şeirlərinə də hopmuşdu. Bir məqamı qeyd edeyim ki, o 90-cı illərdə Kəlbəcər işğal olunandan sonra, ümumən Qarabağ işğal olunandan sonra bu işğalla barışmayan, buna bir üsyan edən qələm adamları içərisində Kəlbəcər şairləri xüsusilə seçilir. Siz kitablara baxsanız, bir üsyankar ruhlu şeirlər, düzdür, bunların içində Acı Ovqat şeirləri də var, o yurd itkisinin təsiri. Bəlkə nümunələri də söykənək daha tamaşaçılar üçün. Bu arada misal deyəcəm, elə Misəyyah müəllim yanımızdadır. Misəyyah müəllim başdan ayağa bir vətənpərvər şairdir. Bayaq qeyd elədiniz ki, şəhid atasıdır. Yəni başqaları kimi boğazdan yuxarı sözləyən deyil. Həyatı ilə o hissləri yaşayan bir şairdir. O deyir ki, bu vətənin ayağına toxunan daş mənim ürəyimə dəyəydi kaş. Doğrudan da Misəyyab zamanlının bütün şehidlərində Qarabağ ağrısı əlifbasından bugününə qədər Misəyyab müəllimin şehidlərində Murov obrazı, Kəlbəcər obrazı, Dəlidağ obrazı, Qartal obrazı, Tərtər obrazı, hər bir obrazla o xalqa müraciət edirdi. Yəni, Misəyyab müəllimin Ovqat şehidlərindən əlavə süjetli lirikası, süjetli şeirləri xüsusilə seçilir. Daha çox xalq arasında, ümumiyyətlə, ədəbi mühit o Qartalın nə işi baxçada baxda, o Qayıt dağlara şeiri daha çox məşhurdur. Günəşində Qartal heykəlinə müraciət edir və o bir haykırdıydı. Azərbaycan ordusu o Qartalın timsalında dağlara qayıtdı bugün. O Qartalın timsalında Azərbaycan əsgəri bugün Kəlbəcərin ümumiyyətlə o əlbəttə bu poeziya nümunələri ruh səfərbərliyi yaratdı. Və deyir, qaytar kişiliyi mərd eləməni, Murovman söhbətində deyir ki, qaytar kişiliyi mərd eləməni, görüşdür viranə yurd eləməni, sübhəcən olayan qurd eləməni, mənliyin, müqarın aman yerimdir, əl-əldən üzülüb yaman yerimdir. Yəni, o Türk mifologiyasından gələn qurd obrazı, qurd haykırtısı, Misəyyab zamanlı şeirlərində, eləcə də digər Kəlbəcərli şairlərin şeirlərində çox zəngin göstərib. Azərbaycan ədəbiyyatında üç çətin mövzu var. Vətən mövzusudur. Ana mövzusudur. Bir də məhəbbət mövzusudur. Əgər bunlarda təzə bir şey yoxdursa, bir bədii ifadə, bir tapındı yoxsa şeirə şeir demək olmaz. Əlbəttə. İnsan vətənpərvər olmalıdır. Ümumiyyətlə insan, şair ol ya kim olsan, amma qələm adamı daha vətənpərvər olmalıdır. Amma vətənpərvər olmalıdır deyirsiniz. Yəni, bu vətənpərvərliyi bizə yansıdan poeziya nümunələri var. Siz Ənvər Rızanın adını çəkdiniz. Biz vaxtilə də Ənvər Rıza da, düz dedim də, bəli. Gözəl bir veriş hazırlamışdı onun yaradıcılığına. Fikrinizi elə bu poeziya ilə kəsim. Elə sizin də poeziya nümunələrinizə köklənmək istəyirəm mən. Daha çox Misəyyab müəllim, qoyun yaddaşlara gətirək. Deyir, şeir yazıram, Dağlaroğlu, gah qoyma yağını. Dağa qoyma yağını. Dağa qoyma yağını aldatdılar, uzaq sandıq deyir yağını. Əritmişəm ürəyimin yağını, ay batanda. Əritmişəm ürəyimin yağını, ay batanda çıraq ola dağlara. Durdun da təbiətin nə qədər bir canı yananlıq ifadəsi var. Təbiətə bu qədər sevgi, xüsusilə də mühafizəkarlıq hissi. Bunları mütləq Səbinə xanım, siz mütləq gətirin, oxuyun muğam şəklində. Çox gözəl poeziya nümunələrdir bunlar da oradan da. Siz gözəl dediniz.
sovqat verilişinin əsas sovqatlarından biri də o şeirdir, məsələn. Aha, ki, bəli. Ənvər Rza bu şeiri yazıbdır 85-ci ildə. Hı-hı, bəli. 85-də yazıb. Bəli, və bilmirdi ki, hələ belə bir hadisələr olar. Yəni, şair fəhmi hiss eləmişdi ki, doğrudan belə bir şey ola bilər. Yəni, qorumaq üçün, ayıq saxlamaq üçün, insanlara ki, bir belə bir hadisə baş verə bilər. Dağları qorumaq lazımdır. Məsələn, bəyək dediniz ki... Ənvər Rzanın xoşuma gələn ifadələrindən bir də bu, deyir dodağın qallığına, yox sözünün həmişə incəliyinə diqqət edir. Məsələn, Kəlbəcərə gedən yollar şeiri var da. Min bulaqdan şif gedir, qayaları bir şif gedir, rəyimdən ki şif gedir, Kəlbəcərə gedən yollar. Bugün Kəlbəcərə gedən yollar həqiqətən də Ənvər Rzan əvvələ böyük şairdir, böyük tərcüməçidir, böyük alimdir. Rəhmətli Kəlbəcərin işğalını yaxşı ki görmədi əslində. Yəni təkrar təbliğ eləmək lazımdır. Amma bu bayaq dediniz o nümunələr deyim. Məsələn, ilk Kəlbəcərin ilk işğalından bir həftə sonra Sücaətin bir şeiri çıxdı. Gedənləri anda verib yolundan saxlayıram, yatmıram ki gecələr. Düz 60 min göz göz olan yaramı bağlayıram, yatmıram ki gecələr. Yurt yuvamız viran olur, talanır, bulaqların nəğməsi də bulanır. Addım addım o dağları dolanıb yoxlayıram, yatmıram gecələr. Bu yazdıran həsrət. Məsələn, bir hadisələr ki, deyir hadisə. Şair, məsələn, Füzuli deyək ki, bizim da böyük şairimizdir. Bunun müxtəlif səbki şeirlər var, amma Füzuli məhəbbət şairidir. Bizim poeziyamızın peyğəmbəridir deyək ki. Kəlbəcər ədəb mühitində, Kəlbəcər mühitində əsasən, bayaq Müsəyyəf deyir, düzdür. Müsəyyəf müəllim də məhəbbətə çox meyilli adam, məhəbbət şeirləri də çoxdur. Həyat eşqi çox güclüdür Müsəyyəf müəllimdə. Kəlbəcər ədəb mühitində daha çox vətən, torpaq, yurt, miskil, deyək ki, qəhrəmanlığa çağırış, səsə çağırış şeirləri daha çox üstünü təşkil edir, nəinki məhəbbət mövzusu. Məhəbbət mövzusu təbii ki, ədəbi bir temadır bu ömür boyu. Şair varsa o olacaqdır, onda problem yoxdur. Amma bizim Büyümən bəyə adlarını çəkdim, bəyə yadından çıxanlar da var. Təbii hamısından çəksən, gərək burada 2 saat elancaq adı çəkəsən. Bizim çox böyük şairlərimiz var, yəni orada Zərraf var bizim profesor, orada həm həkim, həm şairdir, deyək ki, Allah rəhmət eləsin bizim qəmkeş, deyirdi, bir quş olam, uçam, gedəm, ay yerlər, dağların başına dolanam gələm, görsəm ki, talanıb doğma Kəlbəcər, mən də qollarından talanam gələm. Qaçqınlıqdan sonra yazdığı şeirdir, İdris müəllim rəhmətli Verdiyev, İdris böyük şairdir. Yəni bizim çox, Dəmir Çabbas, ürəyi partladı, Kəlbəcər həsrətinə dözmədi 94-cü ildə. Nə yaşı vardı demiş, cavan adamdır, top kim adamıdır, bir il dözdür can həsrətə. Yəni bu poeziyada ən çox, mən deyiləm, əlim detallarına varacaq yəqin ki, ən çox his, həyəcan, duyğu gətirən şeirlər hadisələr olub, hadisə gətirib. Məsələn, Sücaət hadisə şairi deyərdim, hadisələri elə qələm alıb, elə dəqiq qələm alıbdır. Bəhmən filosof şair, Ənvər Rza da böyük şair, da bilirsin. Məhməd Aslan da ki, bütün türk dünyasının həm sevimli şairi, həm tərcüməçisi, həm deyək ki, Türkiyə ilk nəfəsini açan bir Azərbaycan türkü olub Ənvər. Məhməd Aslan, Məhməd Aslanın poeziyasına mən hesab edirəm ki, zamanı da bir yaxşı veriliş də həsr edə bilərsiniz. İnşallah, böyük məmnuniyyətlə. Allah qoysa. Əlbəttə, böyük məmnuniyyətlə. Gəlin elə bir poeziya nümunəsinə təkrar bir musiqi ilə ünsiyyət eləyək. Buyurun, Müsəyyəf müəllim. İndisi bir canlı Kəlbəcərə aparıram. Aha, bəli. Kəhlik yumurtada daşdanı bindi. Aha, bəli. Eloba yaylağa daşdanı bindi. Yazın gəlməyini daşdanı bindi. Cənnətə əvəzdir yurt yuvam indi. Təpəni yanağın qanatdı lalə. Çılpaq qaradaşa qanatdı lalə. Kəməllikdə qoşa qanatdı lalə. Daha Kəlbəcərin baharı gəldi. Yurdunda talaqar lap üzə durdu. Çoban dəyəsini ətəkdə qurdu. Sürülər yaylağa çəkib durdu. Daha Kəlbəcərin baharı gəldi. Gülün adəti də əhdini dandı, o yazıq bülbülün işi dağandı. Bulaqda kiminsə imanı yandı, daha Kəlbəcərin baharı gəldi. Göy quşağı göydən yerə sallandı, kəmər kimi dağ belinə dolandı. Şimşək çaxdı, qara bulud dağlandı, daha Kəlbəcərin baharı gəldi. Bilib bir lövhə ki orada işlənməyən söz işlədəsə biləsən, bədii ifadə işlədə biləsən. Nə gözəl. Buyurun, Səbinə xanım, biz davam eləyəcəyik. Buyurun. Thank you.
söz düşəndə dağbada ana qəlbim otlara söz düşəndə dağbada bəs deyilməyin insanlar töküldü Yeah.
Mina xanım, çox sağ olun Rüstəm bəy. Dəyərli musiqiçilərimiz var. Mən həmişə ümumiyyətlə bu nəğməni dinləyəndə, xüsusilə də sizin səsinizdə də bir kövrəlik var axı. Kövrəlirəm, elə bilirəm ki, anaların dilindən ən münis çağırışdır bu, ən pak haraydı bu. Doğrudan da sülh olsun, heç bir ana, yenə də dilimizin əzbərindən şuarına çevrilib də nə yazıq ki, bugünkü bu ifadə övladsız qalmasın, yəni göz yaşına bürünməsin ürək, heç bir ananın ürəyi. Övladlar atasız qalmasın. Siz də salamlayırıq. Gözəl bugün ifalarınızla istəfənizi verirsiniz. Bir sizə də söz verək. Vətən övqatındasınız. İfalarınız onu rəvac verir söyləməyə. Buyurun. Axşamınız xeyir olsun. Salamlayıram sizləri və dəyərli tamaşaçılarımızı. Mən də sizin gözəl sözlərinizə qoşuluram. İnşallah ki, bu müharibələr dünyamızdan yox olsun. Heç bir ana, ata, heç bir valideyn övladsız qalmasın. Şəhid verdiyimiz yetər artıq məncə. Daha şəhid verməyək. Dünyamız gözəlləşsin, işıqlansın inşallah. Və övladlarımız gələcəkdə daha işıqlı dünyada yaşasınlar. Amin. Əlbəttə cümləmizin arzusudur bu. Cümləmizin Allah dualarımızı hər zaman qəbul eləsin. Buyurun, buyurun Əlbəttə. Xanımın o gözəl ifasından mahir, o şeirdir, gözəl ədəbiyyat nümunəsidir, gözəl şeirdir. Və bu gözəl şeir indiki gibinə daha yarayır. Burada oturanların hər birini, məsələn, tək mənim qardaşım başda olmaqla, nəsilmən, kökməni, hər iki müharibədə 35-40 nəfər şəhidimiz var. Yəni, ən yaxın qohumlarım hələ, ən ətrafım belə götürəndə Kəlbəcərin 90% ilə bizim qohum əqrabadır. Ona görə biz bu şeydən qorxası deyil. Mənim anam 76 yaşında, özür istəyirəm, qardaşım şəhid olanda 1-ci Qarabağ müharibəsində. Mahir Quliyev. Anam dedi ki, son 5 il özlə, cavan 24 yaşında idi. Anam dedi ki, bizim təbii tapşırmış ki, birinizin gözünə yaş çıxmaz, şəhid ağlamazlar. Şəhidlə qürur duyarlar, fəxr eləyirlər. Anam dedi ki, mən oğul doğmuşam ki, məni qorusun, əgər mən erməni əsirinə düşsəydim, erməninin əlinə keçsəydim, mən oğula ömür boyu oğul deməzdim. Mən imtina eləyərdim, elə həmin gün oğluma imtina eləyərdim. Mənim oğlum məni qorumalıdır. Mən oğlu doğuram ki, vətəni qorusun, məni qorusun, bacıların qorusun, qadınları qorusun, millətin uşaqların qorusun. Ona görə biz biraz bu mən həmişə deyirəm, ovqatlı olanda şəhidlə bağlı deyəndə qürur duymalıyam. Mən həyatım boyu qürur duymuşam. 30 ildir mahir artıq yoxdur. O qürur duyduğum ona görə də mən bu qürur hissini həmişə aşılayıram, hər yerdə də deyirəm və bütün bizim şəhidlərimiz Allah rəhmət eləsin, onların yeri behişdir. Müsəyyəf cavan övladımız, cavan Kəlbəcərin işğalından bir həftə, 10 gün, bir ay sonra təxminən 94. Neçə yaşı var idi Məzahirin? 21 yaşında. Yəqin ki, ailə həyatı da qurmamışdır da, eləmi, aydındır. Bu uşaqlar hamısı yerdən getdi, torpağı qorumaq, anasını qorumaq, vətəni qorumaq üçün. Amma indi bu gündəyik ki, bu dediyiz o mahnı çox gözəldir ki, yer üzündə qardaş olsun. Əlbəttə bu anaların ürəyinin çırpıntıları. Gözəl şeirdir. Mən dedim, nümunə gözəldir. Amma təbii ki, əgər bu tərcümə oluna bu şeir dünyaya çatdırıla, lap belə bu muğam tərcümə oluna bu dildə, ingilis dilində, frans çatdırıla, bəlkə də dünyada biraz ağırlanarlar. Sivilizasiya nə qədər inkişaf edirsə, belə çıxır ki, insanlar o qədər ağılsızlaşır. Düşünürəm ki, fikircə, düşüncəyəcə, qocalmaq deməyək də, köhnəlmək, nimdaş fikirlərə bürünmək doğrudan da böyük dərddir, sizin fikirlərinizə qüvvət olaraq. İnsana da həmişə, bax, əhval ruhiyyəndə, psixoloji nöqtəyə nəzərdən də, bax, bu natamamlıqdan qoruyan nədir? Ədəbiyyatdır, sözdür, hansı ki, həmişə bürünmüşsün. Mən bilirəm ki, sizin sözünüzdən, söhbətinizdən, həmişə nəfəsinizdən vətən nətri gəlib. O sizin yaradıcılığınızda gördüyünüz işlərdə və əməllərdə özünü bühudə şəkildə göstərib. Qoy bu davamlı olsun. Biz həmişə bu düşüncədəyik ki, yəni düşüncə poeziyasının hər birimiz pərəşiyarıyıq. Yəni ənənəni qoru, yenisini yenə yarat, amma necə yarat? Yenə vətən ovqatında yarat da. Buyurun. Olar, icazə olar, bu ovqatın davamı kimi mən deyim. Bir zamanlar filosoflar deyirdi ki, dünyanı gözəllik xilas edəcək. Ancaq günümüzdə görürük ki, doğrudan da dünyanı gözəllik xilas edəmir. Və Misəyyəb zamanlı o zamanlar yazırdı hələ Kəlbəcər işğalındakı. Qayası güllərə dipçək dağların, incisi mərcanı çiçək dağların. Qüdrətdən mayası göyçək dağların, qoynunda illərdən yoxdur səs səmir, gözəllik dünyanı xilas eləmir. Qara günlərini yaşayır sayla, yetim quz uşağı, gəlin anayla, bəlkə də az qalır həftə ilə, ayla, getmir gözlərinə gecələr simir, gözəllik dünyanı xilas eləmir. Nə zaman düşəndə dilə gözəllik, açdı öz başına bəla gözəllik. De kimə lazımdır belə gözəllik? Gözəllik hər zaman qan bir xilas eləmir. Ancaq məhəbbət dünyanı xilas eləyə bilər. Yəni bu
İnsan məhəbbəti. Bu gün insanlığın yaşadığı bu faciə də, bəlkə də bu Kəlbəcərin, Qarabağın yaşadığı o gözəllik idi. Bu gün digər ölkələrdə bunun davamını görürük və poeziyada həmişə çalışır ki, bu qanqadiyə son versin. Dünyaya sülh gəlsin. Bayaq müğənnim, müğənnimizin oxudu, səhv eləmirəmsə, Mirvarid Dilbazinin şeiridir o həmin yumanı. Bugün indi biz də Allahdan arzuluyuruq ki, artıq torpağımıza sülh gəlsin, bir dəfəmli yəbədi sülh gəlsin. Amin deyirik. Kəlbəcər ədəbi mühitindən danışırıqsa qonaqlarımız, gəlin yenə başa gələk. Kəlbəcər, ümumiyyətlə dedikdə, göz önündə nə gəlir? Valla, vüqarlı dağlar gəlir, əzəmətli dağlar gəlir. Göz oxşayan bulaqlar gəlir. Az əvvəl Əlifət müəllim dedi ki, Kəlbəcərin isti suyunu gətirmişəm. Mütləq dadına baxaraq Əlifət müəllim. Yəni doğrudan o gözlə görünən və görünməyən Kəlbəcərin bütün belə deyək də ünvanları göz önündə canlanır və bir də bu dağların qoynunda yazan, yaradan həm də mütləq adını çəkməli bayaq çəkdik, amma onu da bir poeziya nümunəsinə köklənmiş olaq və eyni zamanda ruhun şad etmiş olaq Dədə Şəmkir gəlir. Deyirlər ki, Kəlbəcərdə ədəb mühit 20-ci əsrin əvvəllərində yaranıbdır. Mən düşünürəm ki, Dədə Şəmkirlə yaşıqdır haradasa Kəlbəcər ədəb mühiti. Deyir, Dədə Şəmkir nə yazırdı? Dərdləşdim ki, şeir yazam. Sən demə, deyir, şeir yazmaq ziyan imiş. Bəli, dərd insana ziyan imiş daha doğrusu. Bəli. Dost dediyim qoca fələk, bəli, demə, adam soyan imiş. Bu da bədii zərbələr elə üzü bəri, çox sərras deyir. Sərras və dəqiq. Buyurun. Ümumiyyətlə, Səhra xanım, sizə Kəlbəcər ədəmi mühitdir, sizə poeziya aləmi olsun. Üçbətli şeir sujet xətti ilə olmalıdır. Birinci misrada hansı məqsəd varsa sonda çatmağını nail olmalısan. Bəli. Şair var ki, bircə misrası, 5 bətli şeir və onun bircə misrası şeirdir. Məsələn, tarix boyu görmüşdə Seyid Əbülqasım Dabatı deyirdi ki, utanmışam bunu sana deməyə, dərdin xəstə cana gəlsin, gəlməsin. Mənim canım xəstədir, dərdin gələr, canımda dərdə düşər. Poeziya budur bax. İşlənməmiş söz işlədəsən, deyilməmişimiz söz axırı nə var ki, yaz nə qədər yazsa, yaz, 50-də. Mən ayda bir şeir yazsa bir yerə mənlə bəxtəvər adam yoxdur. Şeir mövzudur, şeir tapıntıdır. İlham mənlə bayaq sujetli şeirdən danışdı. İndi mən sizə iki mövzuda sujetli şeir deyəcəm. Biri məhəbbət mövzusunda olacaq, biri başqa mövzuda olacaq. Bir tabut düzəldən görmüşəm bugün. Fərəh ürəyimdən didərgin olur. Hissimə, duyğuma vurulub, düyün elə bilinəm, dünya kədərlə dolur. Yığıb tabutları üst-üstə bir-bir, əlləri cibində gözü yol çəkir. Bugünkü qazancı fikirləşəndə onun ürəyinə qaranlıq çökür. Ölən olmayanda qaralır qanı, üzünün gözünün nəşəsi itir. Bəlkə də yalvarır gündə 100 dəfə, ay Allah, sən bana müştəri getir. Gəlib tabut alır, cavan bir gəlin, libası zil qara, taliyi acı. Gəlin pulu sayıq, tabut düzəldən əlin yüngül olsun, deyir ay bacı. Bir şəhid anası yolur saçını, çəkilir köksünə balanın dağı. Burada bir insanı pul gözləməkdən saralır, saralır gözünün dağı. Yəni, cəmiyyətimizdə belə insanlar da var. Və sizə indi məhəbbət mövzusunda bir sujet şeir deyəcəm. Şəkilini gözümə çəkmişəm sənin. Nəmlikdən saralıq soluxa bilər. Kədərli olanda, qəmli olanda sənin də şəhlin doluxa bilər. Heç kim üzünə baxa bilmirəm. Şəkilin gözümdə görünəcəkdir. Mən adam içində çıxa bilmirəm, şəkil bəd nəzərə görünəcəkdir. Utandım yanında deyəm özünə, sən Allah, ürəyə göndər şəkilin. Mən baxa bilmirəm sənin üzünə, bir canlı varlığa döndər şəkilin. Şiir yaxşı olandı, şiir hamı. Şeirin hamısı yaxşı şeir olmur ki, yaxşı şeir yaranır, dərdən yaranır. Çox kövrəldiniz bizim Hüseyin müəllim. Çox sağ olun. Valla, qalsam kimliyimə cavabdır həm mən. Doğrudan da getsəm kimliyimi vətəndən soruş. Doğrudan da vətəndən soruşacaq, vətəni danışdıracaq, vətəndən danışacaq. Görün bizim nə qədər ədiblərimiz olub. O ədiblərimizin bir qismindən hal-hazırda Kəlbəcər Ədəb Mühitinin davamçılarından danışırıq. İlham müəllim. Sizin də bu sahədə axı xeyli-xeyli tədqiqatlarınız var da. Gəlin, hələ həm özünüzün deyil, həm əlim, niyə bugün belə nəsə xəstəlik edirsiniz ha, çox? Ya, mən... Xəsiyyət. Ya, mən... Xəsiyyəti belə.
Kəlbəcər ədəbi mühitinin çox nəhəng yetirmələri var. Mən xüsusilə o dünyasını dəyişmişlər. Məmməd Aslana, Ənvər Rızıya, Sücəyətə, Bəhmən Vətənoğluna Allahdan rəhmət diləyirəm. Biz onların adını çəkdik İlham müəllim. Burada... Sizdən təvəqqəm nədir? Gəlin onların öz şeir nümunələri ilə xatırlayaq. Aslana yazdığım onun Nərgizim silsilə şeirləri var idi. Aha, Məmməd Aslanın bilirsiniz poeziyasında bir xət var idi, Nərgizim. Kəlbəcərin bu halını görəndə mən rəhmətli yadıma düşdü. Kəlbəcərin kətləri canlı qəbir sandığa çevrilib. Elə bil ki, baxırsan, daş qəbirlər, binaların yerində daşlar qalıb, insan yox və orada rəhmətli yadıma düşdü. Məmməd Aslana nəzirən belə bir şeir yazdım ki, illərdir hüsnünə həsrət qalmışam, yenidən ömrümü bəzən ərgizim. Çəkdiyim ağırlar dastana sığmaz, mən necə çevirim sözə ərgizim. Gördüyün bu viran yurt yerim idi, yazda cənnət, qışda sərt yerim idi. Könül həmdəmimdi, dərd yerim idi, indi də dağ olub gözə ərgizim. Həsrətin çox çəkdi biçarə Məmməd. Duş oldu möhnətə ağrıya Məmməd. Tapmadı dərdinə bir çarə Məmməd. Yanıb bağrı döndü közə Nərgizim. Şeir uzundu, bir üç kuplet dedim buradan. Yəni, bu ağrılar içimizdə bugün gedirik. Hələ ki, ağrı ilə o torpaqla qucaqlaşırıq, o torpağı sevirik. Çünki hara baxırsan, dünən gördüyün gözəlliyin yerində dəhşətli bir mənzərə var bugün. Erməni vandallarının sinəmizə çəkdiyi, torpağın sinəsinə çəkdiyi dağlar var. İnanın ki, torpaqdan da onlar intiqam alıblar elə bil ki. Bizim kəndin yuxarı tərəfi çox gözəl güllü çiçəkli biçənəklər idi. Burada traktorları salıblar, bu kürüyüblər biçənəkləri də elə bil biçənəklərin sinəsində dağlar yaradıblar, ayrı-ayrı dağlar. Və mən hərdən fikirləşirəm ki, o dünyasını dəyişən şairlərimiz bəlkə də xoşbəxt edilər ki, bu ağrını görmədilər. O viran olmuş vaxt ilə Kəlbəcərin gözəlliyin, kəndlərin, qayaların vəsf edən şairlər gəlib bu dəhşətli mənzərəri görsəydilər. Yaddaşın görüntüsü itib, doğrudan bilərdim. Bu baxımdan... Axı, təkcə bir göz yaddaşı var, bir əl yaddaşı var. Gedirsən, görürsən, doğrudan İlham müəllim dedi. Adam onu görəndə baxırsan ki, məsələn, Ənvər Rıza dözməzdi bu dərdə bəlkə də. O şeiri vardı, deyir. Qaydanda yol verməyə gədiklər bir bəxtəvər dustaq olan dağlara. Mən o kitabın çap eləyəndə, kitabın adında bəxtəvər dustaq qoymuşam. Yəni, nədir? O bir bəxtəvər dustaq oldu, orada qaldı. Amma bizim şairlərin əksəriyyəti burada dünyasını dəyişdi. Məmməd Aslan kimi dəyərkən. Amma indi Allah ruhları şaddır. Vətən həsrəti ilə bu dünyadan torpaq qayıtdı. Bayaq dediniz, o nümunə deyirsiniz. Məsələn, belə deyək ki, Bəhmən Vətənoğlunun. Bəhmən Vətənoğlu hələ Kəlbəcər yerində idi. Bir müddət bir ara rayon rəhbərindən küsdü. Gəldi bir 9 ay onu Gəncədə yaşadı. Elə bu adam Kəlbəcər yerində ola-ola gedə bilirdi, gələ bilirdi. Bir şeir yazmışdı. Axşam da qəribdi, mən də qəribəm. Nələr ürəyimdən keçdi, darıxdım. Zalim ayrılığın kamil ovçusu ox atdı sinəmi deşdi, darıxdım. Nə kövrə saatdı, nə kövrə yandı. Nəfəsim təngidi, ürəyim yandı. Kəpəzdən bir çəngə bulud boylandı. Xəyal uzaqlara uçdu, darıxdım. Qoy yazım varağı qalmasın ağı, kim çəkər həsrəti Bəhmən sayağı. Çox da müqəddəsdir Gəncə torpağı, Kəlbəcər yadıma düşdü, darıxdım. Yəni, bu adamlar bu həsrəti bir illik, beş aylıq və yaxud Ənvər Rıza rəhmətli Kəlbəcərə gedirdi, qayıdıb gələndə şeirlər yazırdı, dəhşətə gəlirdi. Mən bu yaxınlarda Kəlbəcərdə axırıncı dəfə olanda söz verdim ki, hökmən ayın axırına kim bir də gələcəm, Kəlbəcərin payızını, tam yaxşı payızını görəcəm. Deyirdi ki, dağlar elsiz, çöl tütəksiz, çəmən lal, mən bu dərdə oxlamağa gəlmişəm. Yayda nə var? Yaylaqların səfasın, vəfasın. Mən payızda yoxlamağa gəlmişəm. Ay, nə gözəl sıralardır. Yəni, bu bir mühit bəyək dedi. Bax, Səhər xanım, indi yeri gəlib deyəm, sizin kanalda, baxımlı kanaldır. Kəlbəcərin artıq ədəbi mühit o qədər genişlənib, o qədər böyüyübdür ki, əgər biz bugünləri onları siyahıya tutsaq, yazıçılar birinin üzvlərindən çox olar. Sırf yazıçılar birinin üzvlərindən çox olar siyahıda. Həm kəmiyyət, həm keyfiyyət cəhətindən. Məsələn, bugünləri Kəlbəcər ədəb mühiti var, amma Kəlbəcərdə deyək ki, yazıçılar birinin filialı yoxdur. Bir yaradıblar bir neçə rayonu birləşdirib zona belə. Hesab edirəm, Kəlbəcər yerinə qayıdan kimi... İnşallah, hələ görməsi çox işlər var, onların hamısı öz yerinə tapacaq. Kəlbəcər orada filialı olmalıdır və böyük bir mühitdir, böyük bir birlik yaranacaq. Orada yetişməlidir, əlbəttə. Həm, bəyək dedim, kəmiyyət, həm keyfiyyət nöqtəyə nəzərindən. Və yaxud da Ənvər Rıza deyirdi,
Vurğundu bu yala yamacağım ver, meyl eder yarpıza umacağım ver. Ay quz otaram balacağım ver. Nə yaxşı görüşdük, nə yaxşı yerdir. Özü ilə görüşəm, nə gözəl. Bunlar hamısı kövrək misralardır, yadigar misralardır həm də. Vaxtımız azdır, çox deyə bilmir. İlham müəllim, valla doyunca doyduya qulaq asmaq istəyirəm sizə. Şeirə bürünüb yaşamaq istəyirəm, hala hatırda indi. Ayıcəm, mən getdim Kəlbəcərdə nə gördüm? Keçən də getdim, bu ildə getdim. Yazdım, hamısını da yazdım. Nə yazdınız Mirsəyev müəllim? Amma bu ilə yazdım. Bəli, nə yazdınız? Gəssəm də düşmədim əldən ayaqdan. Dağımı, dərəmi, düzümü gördüm. Əyildim, su içdim sarı bulaqdan. Bir billur aynada gözümü gördüm. Mən onda dolmuşdum bəlli bir yaşa. Bir qızın adını yazmışdım daşa. Gün necə tablaşıb qara yağışa, xəttimi tanıdım, yazımı gördüm. Kızı tapmadın. Bir dəfə, yox, adamsınız. Bir dəfə qənşərə töküldü kəhlik, üşəndi, daşlara büküldü kəhlik. Qəfildən, qayadan söküldü kəhlik, səmada bir kəhrəba düzümü gördüm. Quzunun dalınca qaçdım, soluqdum. Yıxıldım, kövrəldim, xeyli doluqdum. O yeri həvəslə getdim, yoluqdum. Bax, orada qanayan dizimi gördüm. O an gəlib gözümü qabağına. Dözümü yurdumda daşdan almışam. Öydü binadan başdan almışam. Saflığı laf uşaq yaşdan almışam. Tapdım yurt yerində, özümü gördüm. Elə həmin Ənvərzanın davamı kimi gəlir da. Gəlir, nə yaxşı görüşdür, nə yaxşı. Deyirəm, nə yaxşı əlisiniz, mən bu söz var, söhkəc ola bilir ona. Yoxsa neyini yərdir, ürək partlayardı. Doğru, doğru. Özünü ifadə etmək imkanına məhrum olardı. Sərəxan, bir kəlmə də deyil, bəzən onu çox unudulmasın ki, yəni biz elə sırf tanıdığımız Kəlbəcərdə o qədər böyük şairlər var, olub ki, və var da. Deyək ki, Əyyub, Yaqub qardaşları. Yaqub cavan getdi, Cabbarovlar. Əyyub durur. O Sənəmi şeirinin müəllifidir. Aha, çox gözəl bir şeirdir. O şeir də bir elə bir kəlbəcərdə. Var yaddaşınızda onlardan. Sənəmi şeir. Yenə gördüm, Sənəmi ağlım çıxdı yadımdan. Gəldi, dedi mənə Sənəmi. Mən bu dəfə bir kəhli tutmuşdum. Aha, bəli. Kəhli tutdum. Kəhliyin ayağı xınalı olur da. Aha, bəli. Amma ayağının altı gəzdiyi yerdə xına olmur. Aha. Atından soruşub, bu kəhliyin ayağı niyə belə? Dedi ki, yağış yağanda kəhli daşa qonub, daş xınası çöküm onun ayağına. Orada nə düz deyirsiniz? Daşın xınası da olur. Daş xınası. İndi mən gələndə sizə onu gətirəcəm, gələnin Allah qoysa. İnşallah. Siz onu dırnağınıza qoyacaq, bir il solmayacaq. Belə elə də qalacaq. Bir il hətta. Bir il solmayacaq. Gözləyirəm, Səyyəfəli. Kəlbəcərin daşmasını gözləyirəm. Gətirəcəm. Bax, Kəlbəcər belə bir torpağıdır, belə bir yeridir. Kəlbəcərə əvəz torpaq. Amma əzələbədi bir dərdimiz var. Qarabağımızda oradan da gözəl olduğuna görə həmişə də başı bəlalı olur da. Gözəlin başı bəlalı olur da. Gözəllikdə həmişə, hə, tamah bol olur da. Məsələn, misal deyim ki, Kəlbəcər cavan şairləri var. Bizim indi Ələmdar Cabbarlı var, tanıyırsınız hamınızda. Bəli, bəli. Çox gözəl, uşaqlığından bir yaxşı kitab çap eləmişəm. Özümlə bir əfək daş gəlirəm. Məsələn, bu şeytanı daşlamaq üçün. Çox gözəl bir şeirdir. Kitabda gözəl şeirlər var. Kamil Təbif var bizim İsayev. Nadir Məmmədli şairin, var, Nadir Məmmədli Şəmkirdə var. Yaşayır, bəli, biraz tərki dünya bir şairdir. Hələ onun gözəl orta məktəblərində yazdığı şeirləri baxırdım. Bir yəsi ölmüş itəm, uluyuram yurdun üstə. Dostlarımı ye bir-birmiş olsun Tanrı babam. Onun şeirlərindən sətirlər deyirəm. O qədər inana bilmişsən ki, bu yaşda bir cavan uşaq bu qədər dərin fəlsəfi mənası olan bir şeir yaza bilər. Yəni o baxımdan xüsusilə mən onu vurğuluyuram ki, bu yaddaşımızın qorunub saxlanmasında, bu Qarabağ dərdimizin daim yaddaşımızda qalmasında Kəlbəcəri yazarlar çox böyük rol oynadılar. Bunlar ümumiyyətlə şeir şəklində qalıb, ümumiyyətlə bu poeziya nümunələri musiqiyə köçür. Var, var, var. Əslində musiqinin biraz təbliğat vasitəsində var, Bəhmənin var. Ənvərzanın, məsələn, o şeir, elə baxma gözlərinə gözlər. Mahnı da oxuyurlar, düzdür, əvvəllər ayrı damadır. Allahın bəlası da gözlərinə. Əmir Səyyafın da bunu oxunur yaxşıdır. Ha, bəli, doğrudan imiş sorun. Hələ cavanlığında yazmışdı, lap Kəlbəcərdə uşaqlığında yazmışdı. Bu Məmməd Aslanlıdır. Hə, buyurun, nə sözünüzü? Yox, Hidayət Elbüsalın bir mahnısı, Kəlbəcər. Var, Kəlbəcər. Özü yazılmışsın. Sözdə Səhərə xanım, Kəlbəcər ədəb mühdiyyəndə biz təhsilə poeziya ilə dayımız. Kəlbəcərdə çox böyük publistik nümunələr var. Neçə kitab publistik yazıları? Mən insan beyninə şeir qədər təsir edəcək. Əlbəttə, o vasitə yoxdur da. Amma publistika isə sırf
sərraf, bax, belə bir gözü ilə bu oxucuya çatdırır ki, bu dərd nədir, bu niskil nədir. Bəli. Biz deyək ki, mən bayaq biz deyirdik, amma Kəlbəcər ədəb mühitinin bəlkə də yaranmasında da bizim böyük aşığımız, şairimiz, ürfani şairimiz, Aşıq Ələsgərin çox böyük rol olur. Aşıq Ələsgər gəncliyin Kəlbəcərdə keçirib. Ən gözəl şeirlərini də Kəlbəcərdə yazır. Kəlbəcərdə yazır. Elə yoldaşı da Kəlbəcərdir. Təbiyyətlə bir həmahəngli yoldaş, şübhəsiz. Və ondan sonra Aşıq Qurbanla tanış, Aşıq Qurbanla tanış olub, yaxın olublar. Sonra Aşıq Şəmşirlə, o ailə ilə yaxın olublar. O təzə, bir-birə təzə. Bax, bayaq dedi, söykənə gəlirik bura. İndi məsələn, Mirsə Yəfa söykənə neçə gənclərimiz var. Ondan təqlid eləyir, bəzən ondan nə bilim, iqtibaslar eləyir. Bəzən sözdür, ədəbiyyatdır, ömürdür, belə kimi alanır da. Tamam, bəli. Tam elə doğrudur. Könlümdə həsrətdən qurulub saray. Səhv eləmirəmsə, şücayətin misrasındandır bu. Doğrudan da bu tövlüyün qələbəsinə gedən yol bəlkə də həm də böyük həsrətin yaxşı mədə çıxılışından başlayır. Gəlin musiqi sözümüzü kəssin, sonra Məmməd Aslanı da bizim özəl dəyərli şairimizi də xatırlayaq. Səvinə xanım, köklənək. Thank you.
da heç vaxt səndən ayrılmaya gözlərim dirilə bil ki saçlarıma sığal çəkən nefrətli küləklərim hələ deyə bilmədiyim sözlərim dirilə bil ki qoşa qala qapısı da heç vaxt səndən ayrılmaya gözlərim dirilə bil ki saçlarıma sığal çəkən nefrətli küləklərim hələ deyə bilmədiyim sözlərim dirilə bil ki uşaqlığım gəncliyim sən qum üstün sən neçə qəlbin sevdaşısan uşaqlığım gəncliyim sən qum üstündə şanlar tək xumarlanan gözlüyüm sən küçələrin qarışıqdı dalanların dolaşıqdı neçə ömrüm yaddaşısan neçə qəlbin sevdaşısan səadətim doğma Bakım odlar yurdun sevgi dolu torpağımsan o sevgili gecelerde Xəzərin layla çalan ayışın odlar yurdu sevgi dolu torpağımsan o sehirli gecelerde Xəzərin layla çalan ayışımsan Xəzərin layla çalan ayışımsan Xəzərin layla çalan ayışımsan Çox var olun. Valla, hansınıza sağ ol deyim. Hamınıza sağ ol deyirəm. Rüstəm bəy, Elin bəy, hər bizi. Valla, ürəyinizin odun qoyursunuz ifalara. Səvinə xanım, bütün ifalarını mən ana laylası kimi qəbul edirəm. Çox sağ olun. Allah həmişə sizi, səsinizi və sənətinizi hər zaman qorusun. Və uşaqlığından bir balaca xitab gəldi də. Orada elə bir sanki həmahəng oldu. Məhəmməd müəllimin Aslanın. Bizə yeni qoşulan əziz tamaşaçılar, qoy bir yaddaşı vərək deyək təkrar. Xoş gördəsiniz hər birinizi. Vaxtınız xeyirli, təkrar gününüz aydın olsun. Ovqatınız düşünürük ki, yaxşı düşüncə ovqatına söhkənib bizimlə həm söhbət olaraq, yəni virtual həm söhbətlikdən gedir söhbət. Bir daha yaddaşın deyir ki, bizim göz oxşayan, ürək oxşayan, söz oxşayan Kəlbəcərimizdən və Kəlbəcər ədəbi mühitindən və onun yetirmələrindən, davamçılarından söhbət açırıq. Madam ki, bizim çox dəyərli ədəblərimizdən, yəni Kəlbəcər ədəbi mühitinin çox layiqli, çox hörmətli davamçılarından biri olan Məmməd Aslanı da düşünürəm ki, xatırlamaq mütləq şəkildə lazımdır və vacibdir. Məmməd Aslan elə bizim bu ovqatda, nazına çox ovqat artıq 19 yaşını yaşayır, artıq 20 yaşımıza gedirik. Məmməd Aslan da, bəli, çox xoşbəxtəm ki, mənim yaradıcılıq taleyimdən keçib, yəni həm söhbət olaraq dəfələrlə biz efir bölüşmüşük, onun ürək harayını, poeziya düşüncələrini canlı eşitmək, belə deyək də, duyğusuna
nail olmuşam. Məhəmməd müəllim həmişə nə deyirdi? Sizin də uşaqlığı xatırladı Səbinə xanım musiqisində. Deyirdi, mən həmişə uşaqlara dair onun çox gözəl bir arada bizim dövlət kanalımızda da veriliş aparırdı. Çox böyük sevgi ilə qarşılanırdı o verilişdə. Dərədən təpədən belə gedirdi, səhv eləmirəmsə adı. Əkil Bəkil, bəli. Müxtəlif adları ad altında. Deyirdi, həmişə uşaqlara söykənib sözümü böyüklərə deyirəm. Bu da şair belə deyək də fikri olsa gərək. Əlbəttə. Ümumiyyətlə, Məmməd Aslan yaradıcılığı, Məmməd Aslan poeziyası, ümumiyyətlə, Azərbaycan ədəbi dilinin son dərəcə şəhli şirəsi Məmməd Aslan poeziyasına çox özünü aydın və gözəl, bari şəkildə, çox müqtəqdir şəkildə doğrudan da göstərirdi. Folklor çeşməsindən ümumiyyətlə su içmişdi. Onun bütün qələmə aldığı doğrudan da sözləri muncuq kimi deyirdi, ilhamımı belə deyək də, qımıldanan görənlər, İlhamımı qımıldanan görənlər, şairlik onlara kef kimi gəlir. Ümumiyyətlə, həmişə Məmməd müəllimdən xatırlayıram, deyirdi, söz ümumiyyətlə həmişə halal nədən loğmandan qidalanıb öz cəmalını tapar, deyirdi. Əgər Məmməd Aslan sözün mayasında haramlıq varsa, haramzadəlik varsa, ondan heç bir vədə qaymaq tutmaq mümkün deyil. Bax, bu görün, fikirləri necə izah edirdi. Mən deyirdim, Məmməd müəllim, niyə bugün, məsələn, danışan ağız çoxdur, amma danışan sözü mənası sağlam düşüncədən gedir, dil azdır. O da deyirdi ki, belə cavab verirdi ki, vallahi deyirdi Səhər xanım, dünyada hər şeyin çoxu yaxşıdır, amma dilin də, sözün də azı yaxşıdır. Hər kəsə oxşayan heç nəyə oxşamaz. Gəlin xatırlayaq dəyərli şairimizi. Təşəkkür edirəm Səhər xanım, bir böyük bir şair haqqında söz açdı. Məmməd Aslan tək Kəlbəcər ədəbi mühitinə yox, Azərbaycan poeziyasına yox, bütün türk dünyasına örnək olacaq olan bir şair və qələm adamı idi. Təkcə şair kimi deyil, Məmməd Aslan gözəl publisistikası var. Məsələn, Məmməd şeir yazmayıb, publisistika yazsaydı, Azərbaycanda bir məktəb yarada bilərdi, publisistika məktəbi. Yəni, bu özü bir Məmmədin qamçılığı var, sərt sözləri, satirik görüşmüşsən, yanaşmaları, həm qələmində, həm dili. Məsələn, siz dediniz bayaq, mən bir zamanında bir xatırlayıram, Məmməd Aslanın bir kitabını çəp odun nəşr edirdim. Mənim də baş redaktorum vardı. Bu, biraz Azərbaycan dilindən bir xəbər adamıdır nisbətən belə. Amma baş redaktorda qoyublar sovet vaxtıdır, rus dillidir filan. Demək, Məmməd Aslanın kitabını redaktor edəmişəm, vermişəm. Redaktor ehtiyac yoxdur elə. Hazırlayıb vermişəm ki, bu baş redaktor buna bir möhür vursun, imza vuratsın, göndərim çapa. Bir gün mən çağırdı ki, üç gün keçib, gəl bura bax, gəldim, oturmuşam. Deyir, bu nədir? Deyirəm, necə nədir? Gördüm, kitabı qıpqırmızı eləyibdir. Əsər başdan elə qıpqırmızıdır bu. Götürüb qırmızı qələmdən redaktor eləyib öz aləmində. Bu nə dildir? Elə belə dil olur. Bu dedim, ki, ədəbi dil. Yox, ədəbi dil deyirdim, ay kişi. Bu Məmmədin və yaradıcının qırağa qoysan, onun bir dənə dili bəsdir. Məmmədin dili qədər səlis, axıcı, dili bilən. Məsələn, biz bir söz axtarışında... Yəni, Azərbaycan dilini öyrənmək üçün söhbət ondan gedir. Bütün arxai fikirlər, folklor dili onun yaradıcılığında var. Yəni, dilini öyrənmək üçün təsəvvürlər. O yaradıcılığa müraciət etmək lazımdır. Məsələn, bax, şeirlərində də heyrədir. Məmmədin artıq aforizmə çevriləcək. Mən hesab edirəm ki, İlham müəllim düşünür o barədə. Məmməd Aslanın aforizmləri belə bir hazırlasın bir kitab kimi şap eləyir onu. Məsələn, vətən gözdür, biz kirpik, gözümüzün keşiyini çəkirik. Vətən gözdür, biz kirpik, gözümüzün keşiyini çəkirik. Yəni, vətən gözdür də. Kirpiklər o vətəni qoruyur. Balaca bir misra şeydir. Və yaxud o dağlar xan əslidir, Məmməd Yanıq Kərəmdir. Və yaxud deyir, mənim o üzü yola doğmuyub anam, hara buyursalar orada fıranam. Axırda da deyir ki, hələ ki Məmməd Aslan deyiləm. Məmməd tamam, məsələn o şeir 60 ilinə yazmışdı, bu da 60 yaşım, bu da 40 yaşım. Başıma qar yağıb, ağarmış başım. Aforizmlərdir, da elə deyil hamısı. Doğru, elə. O qədər onun incəliyəndə gəlib çıxı ortaya ki, bu adam yeri kökü ilə oradandır. Məmməd Aslan Kəlbəcərə gedirdi. Bakıya qayıdıb gələndə bir manqtafonu vardı sınıq salxaq. Tərtərin səsini yazdırırdı. Soruşanda bunu neynirsən, deyir, gecə yuxum gəlməyəndə bunu dinləyib yatıram. Tərtərin zümzüməsi ilə yatırdı. Tərtər, sən bilirsən də nəsim. Tərtər Məmməd Aslan yaradıcılığında xüsusi bir yer olan tərtər. Tərtər də bilirsiniz, da çağlayan dağ çayı. İsti sudan, Kəlbəcərin qəribə bir şeyin deyim sizə, çayların hamısı milli çaylarımız, dörd çaylarımız. Yəni, milli deyəndə heç bir ölkədən heç bir şey qarışacaq yox. Bütün çaylar öz mənbəyini Kəlbəcərdən qulaqlardan alır. Ona görə Məmməd Aslan tərtər o qədər vurğunudur ki, və tərtərlə də nəfəs alırdı. Gecə yatanda da tərtərin səsinə yatırdı. Siz bilirsiniz, Məmməd Aslanın o verilişləri dediniz. Mən kitabının ön sözündə yazmışam, deməsəm haqsızlıq olar. Ekran efir qəzetini Məmməd Aslan oxunaqlı bir qəzetə çevirmişdi. Halbuki əvvəllə proqram qəzetiydi, yadınıza gəlir. Məmməd müəllim, ümumiyyətlə, çox xatirələri var, danışılacaq. Çox, çox, çox. Ona görə bir verilişə hazırlayanda bizim də stolsuz kitablarımız var da.
Hətta şair görüşə gedəndə öz kitablarını təqdim edir. Axı öz kitablarından da başqa. Məmməd xan ruhu şad olsun. Mənim ünvanıma da gözəl bir şeir yazmışdı. Sevə-sevə, bəli, tərcüməyə halında durur o şeir. Valla tam yazımda qalmayıb, həm də biraz bu təvəzzükarlığına ayaqla yazaq. Qalsa da söyləməyib. Mövlanədən kitablar gətirmişdi mənə. Belə qəribə yanaşdım. İndi yəqin vaxt ilə alıb, oxuyub, mənimsəyib, indi qalıb. Deyir, götür, o qalsın kitabxananda, oxçusuz qalmasın. Görün, hətta o indi hal-hazırda oxumayan kitablarında qayğısına qalır. Deyir, çox maraqlı bir həssas ürəyə var idi. Təəssüfkeş ədəbiyyat Məmməd Aslan söz üçün cibə girən adam deyildi, amma sözündə nə təsibini, sözün namusunu Məmməd qədər qoruyan mən inanmıram Azərbaycanda ikinci bir, yəni çağdaş dövrümüzdə şairimiz olsun. Bu da qalmadı. Elə deyildi ki, sözün də canı var, söz də canlıdır, söz nadan yanında həyəcanlıdır. Yəni bir sözün üstündə saatlarla, günlərlə, o qədər aforizmlər Əlifşət müəllim dedi, deyir, qoynuna dünyanın müşkü dolubdur, ətrinə məst oldu, mat torpaq səni. Gözəl. Burada nə yoxdur? Bayaq türkçülüklə danışdıq. Məmməd Aslan ilə Ərzurumun gədiyinə varanda 85-ci ildə o çap olundu o kitab. Səhv eləmirəmsin 84-dür. 84-cü ildə. Yəni hələ Sovet dövlətində. 2 dəfə 100 min tirajla çap olundu. 2 dəfə 100 min. Bəli, Sovet dövlətində o dəmir pərdə çəkdiyi o məqamda o Türkiyə bir pəncərə açdı. Doğrudur. Türk dünyasına, çünki bizə tarix kitablarından, beynimizə sovet sistemi aşılamışdı. Türkiyə yad bir ölkədir, düşmən bir ölkədir. Sistemin əleyhinə Məmməd Aslandan bir Azərbaycan oxucusu Türkiyəni yeni bir ovqatda gördü, tanıdı, bildi. Türkiyənin sənət adamlarından, söz adamlarından onun o kitabı mən düşünürəm ki, bu gün də çox oxunaqlı bir latınla çap olunsa çox maraqla oxunur. İnşallah kitab ola bilər. Sözün də qanı vardır, qanı tökmək olmaz. Sözün də abrı var, abrın tökmək olmaz. Allah ruhu şad eləsin. Yəni o sözü ilə, söhbəti ilə həmişə böyük yaradıcılıq nümunələri ilə həmişə yaşardı da. Hər şeyi də sözə gətirmək olmur. Gərək sözün abrılı söz gətirəsən də, ədəbiyyatı abrılı söz gətirəsən ki, səni biz nə tərin, mən ədəbiyyat dil müəllimiyəm, özü də yaxşı dili Azərbaycanı bilirəm. Azərbaycan dilində dünya dillərinin heç birində olmayan sabit söz birləşmələri var. Tərcümə olunanda, başqa dilərə tərcümə olunanda mənasını itirir. Frazeoloji. Sabit söz deyil, frazoloji. İdiomlar, bəli. Tərkif səsində parçalanırsa. Məsələn, hansı sözlərdir, Umur Səyyəf məlim, maraqlı gəlmək. Sonra Azərbaycan cinaslar var. Dünyada heç bir də cinas yoxdur. Tərkif, Azərbaycan dilini o qədər gözəl dildir ki, onu dərindən mənimsəmək, dərindən duymaq, elə poeziyanı duymaq demək. Səhra xanım, suallı bilim deyil, bir vardır, şeiri vardır, rəhmətliyim. Deyir, səndən şübhələnmişəm, gözüm səndən su içmir. Məhəd Aslanın bir şeirinə bir bəndir. Hə, gözüm səndən şübhələnmişəm, gözüm səndən su içmir. İdiomatik ifadədir də. Bunu tərcümə edəndə. Ya da gözüm yolda qaldı. Yox, yəni Məhəd işinə şeirdən izah etdim. Ürəyim, ürəyimin altına düşdü. Bayaq Şirin dadı şirəli meyvədən istə. Ənvər Rıza yaradıcı. Allah rəhmət eləsin. Bəli, həm. Ənvər tamam başqa şair. Öyrətmək istəsən sən qurdu ələ, o daha qurd olmaz, it ola bilər. Bütün vəhşilər hamısı əhilləşir qurddan başqa. Və qurdda da bir igidlik, bir qəhrəmanlıq var. Bütün vəhşilər o şıqıltı gələn yerə getmir. Geri qal, bir addım geri at. Bir addım geri at. Qurd rəhəl, bir addım irəl at. Ora gedir. Doğrudur. Yaxşıdır. Mənzilə çatmasa, yorulsa bir at, onu yolda yoran zat ola bilər. Atalar misal, atı zatı yorar. İnsana da aiddir. Doğrudur. Üzü qabıq verir, soyulsa polad, əgər qırılmasa, əyilsə polad, zindanda əzilib döyülsə polad, içində dəmirdən qat ola bilər. Polad qırılmalıdır, amma heç vaxt əyilməz. Bizim igidlər var da, bax elə. Öz doğma elinə yanmasa canın, damarında təmiz deyilsə qanın, xəyanətlə dolu olsa vicdanın, nəslində kökündə çat ola bilər. İnsan torpaq qədri bilməlidir, yurt qədri bilməlidir, övlad qədri bilməlidir, vətəndaş qədri bilməlidir. İnsan insan kimi yetişməlidir. Tərbiyə gözləmə tərbiyəsizdən. Səviyyə gözləmə səviyyəsizdən, müəllim dərs versə şagirdə üzdən, savadı olsa da küt ola bilər. Misəyə, bir alim girsə qoltuğa,
sual tək əyilib dövülsə yaltağa, daha yoldaş olar üzdən irağa, qalanı da iki qat ola bilər. Gözəldir. Dünyada, hə, buyur, buyur, buyur. Ədəbiyyatda, ümumiyyətlə, mən görə yaltaqdan alça heç bir xüsusiyyət yoxdur da. İnsan acından da olur. Bak, mənim yoldaşlar hamısı bir ac vaxtım, tox vaxtından çox olur. Amma heç vaxt dəyilməmişim, heç kimi acdığımı bildirməmişim. Doğru. Qaşqın olmuşuq, biz günlərdə qalmışıq. Ona bu dilənçi gəlinə də yazmışdım. Git, şaxta var gözümün dərinliyində. Sazağı üşüdüb kəsir adamı. Bir zaman qan salan oldu gözlərim, bəs niyə götürmür əsir adamı? Kirpi açılanda canalan baxış, 5-6 matalar manata satılır indi. Könül talamağa yanalan baxış, ayaqlar altına atılır indi. Gireyli baxışın sinema oxdu. Sana pul lazımdı, o məndə yoxdur. Gireyli baxışın sinema oxdu, gərəyin cansa verim canımı. Sana pul lazımdı, o məndə yoxdur. Vallahi itirmişəm qanımı. İnsan olur, ac da qalar, tox da qalar, ac vaxtı, tox. Bizim poeziyada... Amma insan heç vaxtı... Doğrudur. Elə bizim poeziyada... Bir müdrikdən soruşurlar, bu qədər ayağının altında bu qədər sərvət var, niyə kasıbsan? Deyir, çünki əyilməyi sevmirəm. Bilal müəllim başlayanda dedi, Kəlbəcər ədəb mühitində, ümumiyyətlə, konjunkturadan çox uzaq olur. İndi biraz var ya, axır son vaxtlar olur da, təbiidir, biri bir müdürə yaltaqlanır, bir şeir yazar, təktik olur, o şeylərdə problem deyil. Kimsə tərbiyyib, kimsə bir şey yapar. Doğru, məqsədli olmalı deyil. Bizim, məsələn, biz bayaq deyirik, Kəlbəcər ədəb mütəhkə bir sadalaqlarımızdan ibarət deyil, mən deyirəm, sadalasaq da, bizi Firudun Salazadə olur da, bilirsən, çox nakam bir, əsrin əvvəllərində çox gözəl bir şair olur, nakam şair olur, onu güllələyiblər, aparırlar. Deyəsən, müharibədə... Yox, xəstələnib rəhmətə gedir, hə, Firudun Salazadə. Əlqəmə şair rəhmətdi, Əlqəmə vardı. Əlqəmə çox, o Kəlbəcər ədəb mühitində özündə məxsus poeziyası olan, coşqun təbi olan, Aşıq Şəmşir nəslindəndir, o kökündəndir, amma çox ləyaqətli bir şair kimi də ömür sürdü. Deyək ki, mən çox deyək, biz şair nəbi, bizim şair nəbimiz olubdu, çox böyük. Yəni, bu mühit elə mühitdir ki, Səhra xanım, bayaq dedim, bunu tədqiq elədikcən İlham müəllim daha dərin qatlara gedəcək. Mən hesab edirəm ki, incələdikcən görəcəksən hələ bu... Elə bu yaxınlarda sözünə qüvvət ələb satmadım. O şair nəbi Dilsuz var, 20-ci əsrinin 50-ci illərində yaşayır. O şairi ilə bərabər dastan yaradı. Onun iki dastanı var, Dilsuz və Xəzangül. Özlə, mən araşdırmışam ki, bu dastanın qəhrəmanları sonra cəmaat bunu övladlarına qoyublar. O zamanlar Dilsuz adı, Xəzangül adı o yayılı bəllincillərdir. İki dastan məllifidir, həm də yaradıcı sənətkardır. Aşıq deyil, şairdir. Həm gözəl şairləri var, həm iki dastan. Misal, məsələn, dedim, adını da şey, indi mən deyəcəm, sən yanına düşəcəkdir. Demək, Kəlbəcər ədəb mühitində də doğrudan belə bir qürur duyulası bizim çoxdur. Biz, mən deyəm, İsməli var, kətdə yaşayır. İsməli deyəcəkdir, cavan şairdir. Və yaxud hətta vəzifəsi olub belə birinci katib olub, uzun ilər Sovet İttifaqıdır. Bizim Kəlbəcərdə səfər verdiyik. O Gilanar şeiri var, deyirsə, Gilanar oxumur, şeir hamısı o şeir onun şeiridir. O Gilanar mahnısının sözləri onun sözləri. Sözlər necə idi onun Gilanar? Gilanar ölürəm, şey deyir. Ay, qəfil dedik Gilanar deyirsə. Gilanar da, Gilanar şeir yoxdur. Şey oxuyur həmişə onu, qız Gülyana oxuyur. Nəsə ki, tanış gəldi, hə, sözlər tam gəldi. Gilanar şeiridir. Orada həsrət şeiri var, Təbriz, İran, Araz, Araz məsələsi var, Araz var orada, Təbriz həsrəti var, filan var. Yəni, budur. O poeziyada o qədər deyim, məsələn, qardaşı da rəhmətli yazırdı onu, çox gözəl. Yəni, bizdə... Qafar müəllim, o biri Qafar kitabını çap eləmişik, Qafar müəllimin verdiyiflərin. Yəni, bir-birisiz bir pleyadadır da, bir zaman-zaman gəlib keçir. İnanın ki, o kitabları Məhməd Həsən o sözə biz çox tələbkarıdır, çox. Çox əvvəl. Və biraz da kəskin adamıdır da. Zəif kitab görəndə özündən çıxırdı ki, bunu niyə çap eləmişsən? Deyirdim, ay Məhməd, bu şair olmayacaq da, amma həvəsi var, təbi var, qoy yazsın. Bu sərin yerinə gedəsi deyil, füzulun yerinə gedəsi deyil. Sizin mühafizəkarlıqsı çox güclüdür də, təsadüf adamları sevmirik. Biz danışırıq, mən görəm sizin ürəyiniz doludur. Bizə fikir vermişsiniz, yaxşı deyilirsiniz, yaxşı, gəl növbət ifanə işləyək. Buyurun Rüstəm bəy, buyurun. Buyurun.
Çox sağ olun, çox minnətdarıq təkrar. Valla, elə bilirəm ki, ən böyük fikirlərlə, pıçıltı ilə ötürülür. Valla, çığırmaq, bağırmaq, nəyəsə zorla doğrudan da təlqin eləmək bəli cəhddir. O cəhddən həmşə hər bir vədə uzaq olaq. Doğrudan da hər dövrün, hər zamanın öz ovqatı var, öz abahavası var. Bu abahavanı da, bu ovqatı da biz yalnız və yalnız yazılar, nəsnələr və ədəbiyyat, tarix belə deyək də, vasitəsilə qavrayırıq, görürük, yaşayırıq, duyuruq, agah oluruq. Valla, indi biz elə bilirəm ki, 21-ci əsr insanı və insanlığı unutdurmaq əsridir. Gəlin etraf eləyək də, texnologiyalar bugün o qədər sürətlə inkişaf eləyib ki, hətta insan beyni səviyyəsinə çatıb və mən deyərdim ki, bəlkə də beyin səviyyəsindən də hətta üstünə keçib və bu dinamik temp də oradan da elə bilirəm ki, insanı, öz dayanaqlığını qoruyub saxlamasına imkan vermir. Amma yenə də belə olan halda arzu edək nə sözə, incəsənətə, musiqiyə, mədəniyyətə, ədəbiyyatdan yaxşı mənada imdad alırıq da. O yaşamaq üçün, yaratmaq üçün, inamı öldürməmək üçün. Biz az əvvəl danışdıq, Kəlbəcər ədəbi mühitindən danışırıqsa, bəlkə də bu ədəbi mühiti də bu qədər rəngarəng və maraqlı və oxunaqlı edən həm də nədir? Dil. Və şeyvə. Və burada çox maraqlı var. Kəlbəcərin, mən bilmirəm, sayıda var, nə qədər kəndi var. Amma mənim bildiyim qədərlə, hər kəndi, neçə? 124. Hər kəndin də, bu 124 kəndin, hər kəndin özünə məxsus şeyvəsi var. Ləhcəsi var. Gəlin xatırlayaq. Məsələn, mənə çox maraqlıdır. Bir kəndə, bu 124 kəndin bu fərqli şeyvələri kim yaradıb, necə yaradıb, onu biz bilmirik də. Təbii, tarixdən gəlir. Orada bəlkə nümunələrə söhkənək biraz bizim üçün də ayrı olsun. Biraz orada elədi ki, məsələn, siz dediniz, Kəlbəcər elədi ki, məsələn, Kəlbəcər bilirsiniz, ərazisinə görə Azərbaycandan böyük rayonudur. Ərazisinə görə. Kəlbəcərin o dağların qatını qarmaq elə bilir, qarmaq qatı açsan, Azərbaycanın bütün örtər, bəlkə də Avropanın bütün örtər tam. Kəlbəcər o qədər dağ, dərə.
Hər dərədə, hər dağda, arada yaşayan adamların elə vaxt olur ki, görsən 6 ay, 7 ay ondan əlaqələr olmuyor. Danışıq tərzləri müxtəlif olur. O da müxtəlif ola bilər, indi formalaşanda, o rayon oradan gələndə, hər tərəf gələndə öz şivəsini gətirib. Tamam, başqa ləhcələrdir. Bir deyir, uyarlar, qurban olum, haradan gəlirsən? Milli deyər ki, qatır bacadan düşdü, belə bir ləhcə ilə danışır. Nə bacadan düşdü? Qatır, qatır, orada qatır. Qatır bacadan düşdü. Bacadan düşdü, yəni ev damının üstə düşür. Yəni, amma bu jığlar bütün Qarabağ bölgəsinə aiddir də. Bu jığla danışmaq, gələcəm, gedəcəm. Tamam, olacaqdır. Səbinə xan da qəşəng ləhcəsi var bu arada. Ağdam ləhcəsidir. Sən, maşallah, sən də bir dil ləhcəsidir. Bizdə də indi çalışır onu efirə gətirməyə də gizlədir arxada. Efirin gətirdiyi qaydalar var, bəli. İndi üzrə tərif olmasın da, bu verilişə mən niyə həvəslə gəldim, gəlirəm ki, o qədər səlis, o qədər mənalı məzmunu veriliş aparırsan, Səhərə xanım, Azərbaycan tamaşaçısına xüsusi zövq verdi və zövqlərin tərbiyə olunmasına. Babayaq deyirsiniz, mən siz özünüz beyninizə salın ki, bir Kəlbəcər ədəbi mühitini bir gün yada salaq. Digər ədəbi mühiti, digər deyə bölgələrimizi, digər şairlərimizi. O rəngarənglik ondadır. Bizim ədəbi mühitimizin rəngarənglik odur. Məsələn, Bimar Əlbulu, Valxaslandır. Təcins ustası, aşağılı səviyyəsində təcinslər var. Bimar Əli ləqəbi Bimar olubdur, amma çox məşhur bir Kəlbəcərdə tanınmış ədəbi nümunələrimizdəndir, bizim nümayəndələrimizdəndir. O formalaşmasında dillərin, bunlar poeziyada gəlib artıq o şeylər. Ədəbi dildə təbii ki, bir xəttdir də, qoyursa ədəbi dil, bəllidir bunu biz ədəbiyyatı dialekti kimi. Amma dialekti ləhcəni poeziyaya gətirmək özü böyük ustalıqdır. Məmməd Aslan, Allah ben adını çəkdim, Allah rəhmət eləsin. Kəlbəcərdə o qədər işlənməyən sözlər, məsələn, sıntıran sözü var, deyirdilər, sıntıran nədir? Bunu heç kim bilmirdi, Məmməd Aslan. Deyirdi, sıntıran çəkmişəm, bu qış sıntıran çəkmişəm. Yəni, çox zəhmət. Sıntıran yox, niyə bilinən sözdür də o ifadə? Zülüm çəkmişəm nədir? O vaxtı, bu Çar Rusiyası zamanı, o ən asi adamları sentral türməyə göndərmişlər, həbsxanalara göndərmişlər, Sibirə. Orada soyuq. Həbs mərkəzi sentral. Biz tərəfdə məsələn siz necə dediniz? Sentral, sentral. Bizdə deyir sentriyan çəkmişəm. Bizdə yan gəlməsi var. Eyni şey, biraz şey çətin vəziyyət. Assimilasiya. Aha, bəli, aha. Amma o nədir? Sibirə gedən adam gəlib deyirdən bu qışda tərəf deyir sentral. Sentral çəkmişəm, türmə çəkmişəm. Yəni o türmənin əzabını çəkmişəm bu yer. Bu qışın soyuğunda. Bu belə bir yəni dilin dialektlərimizi, arxaik sözlərimizi dilə gətirməklə bərabər bizim İkinci bir yaradıcı şair mən tanımıram. Doğrudur. Mənə bildirirlər ki, bir balaca vaxtın gətirdiyi qənaət var. Gəlin yekun fikirlərlə də elə həm Müsəyyəf müəllim, sizlə də yekunlaşaq İlham müəllim. Buyurun. Çox sağ olun Səhərə xanım. Yəni bu ədəbi mühitin, bir rayonun, bölgənin mədəni həyatını Azərbaycan oxusuna çatdırmaq həm də Azərbaycana xidmətdir. Azərbaycanın bütövləşməsidir. Milli düşüncəmizin formalaşmasında əvəzsiz bir roldur. Buna görə isə yox, bizim əlbəttə bu borcumuzdur, missiyamızdır. Yəni, valla, ədəbiyyatdan danışmaq, həm də vətəndən danışmaq deməkdir. Biz vətəndən danışırıq hal-hazırda. Bir təhlükəli tendensiyanı qeyd edeyim. Bugün, yəni, bu sosial şəbəkələr sürətlə artır və bəli, çox sayda dilimizin korlanmasında bəzən baxırsan, açırsan bir saytdır. Çox özün lazımlı, lazımsız, bəli. Azərbaycan dilinin bütün qayda qanunları pozulur. Və yaxud o qədər gərəksiz poeziya nümunələri dolur. Mən bunun əleyhinə deyiləm. Təbii ki, bu mətbuatın inkişafına sosial şəbəkə bu tərəfdən köməkdir. Amma bu cür verilişlər dilimizin qorunmağında, həssas yanaşmaq lazımdır. Mədəniyyətimizin qorunmağında əvəzsiz bir rol oynayır. Doğrudur, doğrudur. Çox sağ olun, Səhərə xanım. Mənim ədəb mühitdə tanımam. Səbəhkarlarla bir də sizsiz. Əstəxanlar, Səhərə xanım. Çoxdan da görüşmürük. Sizlə bir dəfə siz xəstə olduğunuz, dediniz, nəyə vaxtı sən gəldi ki, mən bugün bu işdə qutardım da belə. Çox sağ olun, siz Allah sağ olun, sizi var eləsin. Verişimiz davamlı olsun. Bütün Kəlbəcərlər adına sizin minnətdarımı bildirirəm. Çox sağ olun. Və sonunda da Kəlbəcərə yazdığım bir İlki bət şeiri deyəcəm. Bəli, ona yekunlaşaq. Axan yaşım ürəyimin qanıdır. Vətən sənə ziyarətə gəlmişəm. Kirpiyimi qələm edib yazıram. Yurdum sənə ibadətə gəlmişəm. Ağ bulaqdan hanı belə yollanan, bir baxışdan sənək suyu ballanan. Burada bir ifadə vardı. Qız, o oğlan qıza baxanda ayağını dayanır, su qalır sənəkdə, biraz ballanır da. Həyasından yanaqları allanan o mələklə hekayətə gəlmişəm. Cığır saldım, gül çiçəyi qanatdım, arıları öz üstümə yönətdim. Suz qalmış gül çiçəyi göz yaşımla yaşatdım. Vətən sənə ibadətə gəlmişəm.
yurdum sənə ziyarətə gəlmişəm. İstədilər ələ alıb əyməyə, yaltaq olub kimlərisə öyməyə, müsəyyəfi çəkdiyini deməyə, dağlar sizə şikayətə gəlmişəm. Ay, çox sağ olun. Yurdum sənə ziyarətə gəlmişəm. Artıq şikayətimiz qutardı, yalnız bundan sonra ziyarət, Zəhər Ovqatdan sonra doğrudan da gözəl poeziya nümunələri inanırıq ki, yaranacaq. Xalqın doğrudan da səsinə, nəfəsinə çevrilən misraları bugün o ədəb mühit vasitəsilə, o dəyərli ədəblərimiz vasitəsilə, sizin vasitənizlə çox sağ olun ki, vəsilə olduz. Xatırlamış olduq. Dəyərli musiqiçilərimiz, sənətkarlarımız az yaş olmaqlarına baxmayaraq, doğrudan da sənətkar adını qazanmış. Çox sağ olun. Sonda bir hansı nəğmə ilə bitirəcəyik? Xudayar təsnifa, kövrəlirəm mən həmişə. Bəli, əziz tamaşaçılar, əziz dinləyicilərimiz, bir görüşün də sonuna beləcə gəldik. Valla, insan böyüklüyünün nə olur olsun, onun həcmi, müqayisəsi insanları həyata və insanlığa inamının böyüklüyü ilə doğrudan da seçilir. İnamsız olanda valla elə bilirəm ki, həyat köhlənindən çox astaca enirsən. Bəlkə də sürətlə inirsən, hər halda hər anın, hər halın gətirdiyi bir ovqat var da, bax, o ovqatdan, o boz ovqatdan həmişə kənar olaq. İçimizdəki o daxili tarazlığı tam etmək üçün həmişə ədəbiyyata, sözə, musiqiyə sığınaq, ona söykənək. Valla, bu şəkilli dünyadan əlvan rənglər necə qismətimiz olsun deyirsinizsə, əgər bu sualın cavabı birdir. Ədəbiyyatdır, musiqidir, sözdür. O dəyərlərdir. Həmişə içimizdə olsun, çölümüzdə deyil. Bu istəyirlə də sizə sağ olun deyirik. Özümüzə də salamat olmaq arzulayırıq. Buyurun. Ötken ağzı suyla ne meler koştu.
Gelecek